Xırdalan şəhərində parkda dəhşətli ölüm hadisəsi baş verib. Qafqaz İnfo xəbər saytının məlumatına görə Abşeron rayon sakini 1987-ci il təvəllüdlü Nuriyeva Minayə Rasim qızı Xırdalanda yerləşən Heydər Əliyev adına parkda karuselə minib. Daha sonra isə 36 yaşlı qadın dairəvi hərəkət edən 5 qoşqudan ibarət delfin şəkilli karuselin ikinci qoşqusundan yerə çırpılıb. O qarının küt travması, daxili qanaxma, qapalı kəllə beyin travması, alt çənə sınığı, sağ bazunun açıq sınığı, ikinci və üçüncü dərəcəli travmatik şok diaqnozu ilə Respublika Klinik Xəstəxanasına çatdırılıb. Lakin həkimlər onun həyatını xilas edə bilməyib. Belə ki, Minayə Nuriyeva ötən gün saat 07:40-da xəstəxanada həyatını itirib.